şil verirsiniz dəyərli vətənlər İlham Əliyev bu xalqa kim qanoddurmuyor va bütün qanodduranları hamısına rütbə vəzifə verir Baxırdan başlayım Ənvər Əfəndiyev quru qoşununun komandandır İkinci Qarabağ savaşında ordumuzu qırğına verib o qədər minlərlə şəhidimizin bax bu, bu bu qədər şəhidimizin olmasına səbəbkar olan vətən xainə, satqın. Rusiyanın medalla təltib elədiyi Ənvər Əfəndiyə və general leytnant rütbəsi verdi. Təzə təyin olunanlardan həmin o Kərim Vəliyev baş qərəgər əsi, satqın Nəzmandın getdi, digər Rusiyanın satqını gəldi. Bu günə general polkovnik verib. Görürsüz. Və ən nəhayət Tərtər hadisələrini törədən, Tərtər hadisələrinə, Tərtər cinayətlərinin başında duran baş prokuror, başı prokuror Camran Əliyevə 1-ci dərəcəli dövlət ədliyyə məşaviri rütbəsi verib. İndi siz bunları görürsüzmü? Bunlar nə deməkdir? Yəni İlham Əliyev açıq aşkar mesaj verir. Burada deyir ki, "Sağ olun. Bax o general verdikləri, rütbəsini qaldırdıqları" Ordumuzu qırmaqda saxqınlığa görə sizin vəzifəli rütbəsiz qaldıram. Tərtər hadisələrində günahsız insanların başına işgəncələr gətirən baş prefur Kamran Əliyevə ali rütbə verir. Vətənsəvənləri də tutub şərliyi basır içəri. Azərbaycan xalqı mənim sözümü başa düşsüz mən nə demək istəyirəm? Yəni İlham Əliyev deyir ki, mən bu xalqın düşməniyəm. Və bu xalqa kim düşməndirsə, kim ona, bu kim bu xalqa zülm verirsə, onu mən mükafatlandırıram, mükafatlandırıram, başa düşsüz. Yaxın yaxında şeyə də verəcəklər. Xanlar Vəliyev, o da Tərtər, onu da verəcəklər. Vilayət Əvəzov, sənə də verəcəklər. Naratoma, çünki siz bu xalqın qanını içənlərsiz. Sən isə Azərbaycan xalqı, yat elə, yat. Yat. Bu açıq-aşkar bir xalqə bir mesajdır ki, baxın ha, yarış keçirəm İlham Əliyev deyir ha. Kim xalqın başına oynatsaq, qan neçəcəyə, xalqa qarşı genosid eləyəcə, soyqırıma aparacaq. Onun mükafatlandıracağam. Rütbə vəzifə verəcəm buna. Sən də otur deyən ki, İlham Zəngilan alacaq, nəm neynəcə. Nə, nə, nə? Əməlli başdı. Soyqırıma apardı İlham Əli bu arvadı, pozğun, Yekaterina anəri. Sən də yat Azərbaycan xalqı. Heç nə demir.